Siz əsasən səhv olunmuşdur. Bəli, bəli, mən bunu... Siz əsgərlikdən yayınmışsınız. Yox, mən gərək bunu başdan deyərdim ki, biz bugün seçkiyə gəlmişik və mən bilirdim ki, siz bura gətirmək istəyirsiniz. Yox, mən bura gətirmək istəmirəm, sadəcə həbsdə danışdınız. Yaxşı, gəlin mən seçkiyə qayıtmaq üçün deyim ki... Əsgərlikdən yayınmışsınız. Siz neçə nazir övladı tanıyırsınız, mən bu seçkinin, belə deyək, debatın müzakirə mövzusunu dəyişmək istəmirəm. Amma sizdən dəfələrlə soruşmuşam. Neçə nazir tanıyırsınız ki, bugün Ziya Məmmədovun oğlu, digər nazirlərin oğlu, hansılar onlar niyə həbs olunmayıb? Əsgərliyə getməyən, yaxud da hansısa formada əsgərliyini örtbasdır edən. Onlara mən deyirəm ki, atalarınız sizə bir yubka da geyindirsin, çıxarsın. Siz mənə deyirsiniz ki, bu nəticələri Mərkəzi Seçki Komissiyasına göndərin. Mən də sizə deyirəm ki, yazılı olaraq zəhmət olmasa bugün bütün nazirlərə sorğu göndərin ki, sizin övladlarınız harada hərbi xidmətə keçib və eyni zamanda da ölkə başçısı. Siz zəhmət olmasa, ölkə başçısı, ölkə başçısı. Yox, üzr istəyirəm. Siz deyəcəksiniz ki, mən bu suala cavab verməyə məcburam. Ölkə başçısı Sovet dövründə ali məktəbdə oxuduğuna görə, bəli, onun dövründə ali məktəbdə oxuyanlar əsgərliyə çağırılmadığına görə mənə də möhlət verilib yazılı olaraq. Mən də o möhlətlə gedib Amerikada təhsil almışam. 2006-da verilmiş bu möhlət 2010-cu ildə mən məhz parlament seçkilərində namizəd olandan sonra yadlarına düşüb ki, bu möhlət qanuni verilib, yoxsa qanunsuz verilib. Mən sualımın, sözümün sonunu gətirir. Buyurun, buyurun. İlham Əliyev ona görə də Sovet ordusunda hərbi xidmətdə olmayıb, Azərbaycan müstəqilləşəndən sonra da o hərbi xidmətə cəlb olunmayıb, çağırılmayıb. Amma, bugün, amma könüllü gedənlər kifayət qədər idi, gedib Qarabağda döyüşlər olur. Mən də getməmişəm könüllü. Yox, niyə getmirdi məsələn? İndi deyəcəm, niyə getmirdi? Bəli. Sadəcə olaraq İlham Əliyevin atası Heydər Əliyevlə bağlı Azərbaycan cəmiyyətində düşmən münasibətləri o qədər qızışdırmışdılar ki, onun ümumiyyətlə gedib orduda, güllə altında, hansısa formada düşmənə qarşı vuruşması imkansız idi. Bu bir. İkincisi də İlham Əliyev bugün 15 ildir Azərbaycanın ali baş komandanıdır. Bir nömrəli əskəridir. Siz hansı əskərlikdən danışırsınız? Mən deyirəm ki, döyüşlərin qızğın getdiyi müddətdə ön cəbhədə olmasaydı da arxa cəbhədə də ola bilərdi. Belə bizim mövzumuz və eyni zamanda da bilirəm ki, azər cavab verdim, düşünürəm ki, qapatmaq olar. Bəli, məncə də qapatmaq olar. Ümid edirəm ki, indi prezident ailəsindən Heydər Əliyevin əskərlik yaşı çatır yaxınlarda. Gözləyək görək o hansı şəkildə hərbi xidmət keçirir. Gözləyək.